Salam değerli aziz izləyicilərimiz. Bu günləri Binə qəsəbəsində Pekarni, yəni çörək zavod yolunda sizin üçün yaşayışlı bir 3 otaqlı evin çəkilişinə gəlmişik değerli dostlar. Evimiz çox gözəl, səliqəli evdir. Yaşayışlı evdir. Həyətimiz belə qəşəng genişdir. 2-3 maşın rahat daxil olunur. Su çənimiz də 2 tonluq oradadır. Aristonumuzdur değerli dostlar. Evimizin isti soyuq suyu var. Padvalın qapısıdır oradadır. Kombi sistemimizin xəttləri var, amma kombimiz yoxdur dostlar. Həyətimizi bir daha çəkim. Qiyməti münasib qiymətə deyilir. İnşallah daxil oluruq evin içərisinə. Evimiz koridor proyektidir. Bu bizim gözəl bir dəhlizimizdir. İnternetdir. Girişdə sol tərəfdə bizim mətbəximizdir değerli dostlar. Mətbəx mebeli təbii ki qalacaq. Burada bizim bir belə bir qəşəng yataq otağımızdır. Bu bizim ikinci yataq otağımızdır değerli dostlarımız. İnşallah keçək indi qonaq otağımıza. Değerli dostlar, evimizin dörd tərəfi də cüt daşdan tikilmiş evdir. Qəşəng evdir, keyfiyyətli evdir. Qiymət 45 min. Değerli dostlar, inşallah gəldinizdə real alıcı ilə danışıb razılaşma olur. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.